Şəxsi vəsqanızı kənar şəxslərə təqdim edərkən diqqətli olun. Çünki şəxsi məlumatlarınız əldə olunmaqla özünüz də bilmədən hər hansı cinayətin qurbanı ola bilərsiniz. Övzü ilə bağlı danışan hüquqşünas Şamil Paşayev Xəzər Xəbəri deyib ki, şəxsiyyət vəsqanızın tam şəkildə deyil, yalnız tələb olunan məlumatlarını təqdim etmək kifayətdir. Onun fikrincə kimliyinizin müəyyənləşdirilməsi üçün alternativ vasitələrdən istifadə etməyə üstünlük verilməlidir. Axlışlar Nazirliyinin şöbə rəisi Elşad Haciyevin sözlərinə görə, şəxsi məlumatları özündə əks etdirən sənədlərin başqasına verilməsi hansısa çətinliyin yaranması ilə nəticələnə bilər. Yeri gəlmmişdən şəxsiyyət vəsiqəsini girov götürən şəxs inzibati xətalar məcəlasinin əsasən 500 manatdan 800 manata dəyərində cərimə oluna bilər.